İmişlidə əhalinin tibbi müayinəsi davam etdirilir. Hazırda tibbi müayinələr 6 xəstəxana, 12 həkim tibb və 29 sahə tibb məntəqəsində aparılır. Məlumata görə rayon üzrə 36670 nəfər öz sağlamlığının qayğısına qalmaq üçün tibb ocaqlarına müraciət edib. Müraciət edənlərdən 1140 nəfərdən müxtəlif xəstəliklər aşkarlanıb. Onların bir qismi ambulator, digər qismi isə stasionar müalicəyə cəlb edilib. 678 nəfər ambulator müalicəyə cəlb olunmuş, 161 nəfər stasionar müalicəyə cəlb olunmuş, 62 nəfər isə Bakı şəhərinə diaqnozu dəqiqləşdirilməsi üçün müayinəyə göndərilmişdir. Əsasən aşkar olunan xəstələr şəkər xəstələrdir, az miqdarda ruhi əsəb xəstələrdir, bir qismi onkoloji xəstələrdir, qalan qismi isə ürək damar, qan təzyiqi ilə əlaqəli xəstələrdir.